Azərbaycan zülmətə qərq olub. Bu barədə ilk olaraq sosial şəbəkə fəalları şəxsi profillərində məlumat paylaşıb. Jurnalist və siyasətçilər artıq bu haqda narahatçılıqlarını ifadə etməyə başlayıblar. Bir sıra sosial şəbəkə iştirakçıları isə problemin Mingəçevir su elektrik stansiyasından qaynaqlana biləcəyini yazıblar. Bir saatə yaxın müddətdə ölkənin rəsmi qurumları məsələ ilə bağlı heç bir açıqlama verməsə də, sükutu Azər Enerjinin mətbuat xidmətinin rəhbəri Tanrıverdi Mustafayev pozub. O, Musavat.com-a açıqlama verərək bildirib ki, Mingəçevir su elektrik stansiyasında bloklardan biri partlayıb. Nəticədə ölkənin böyük bir hissəsi işıqsız qalıb. Daha sonra hadisə ilə bağlı məlumat verən Azər Enerjinin rəhbəri Etibar Pirverdiyev bildirib ki, Azərbaycan problemin həll olunmasına qədər Gürcüstan və Rusiyadan elektrik enerjisi almağı planlaşdırır.